الله أكبر الله أكبر. Qarını haramdan qorumaq vacibdir. Bəhlul gəlir Haruna deyir. Bəhlulun adını eşitmişsiniz. Bəhlul qəribə belə deyək, tərs seçmişdi özünə haqqı çatdırmaq üçün. Xəlifə də icazə verirdi ona. Bir az azadlıq vermişdi. O ki, zarafat edirdi, amma çox sözləri zarafatla çatdırırdı. Elə işi o idi. Saraya da buraxırdılar, icazəsiz girirdi. Bir gün saraya girmişdi, deyir, gəldi, danışmışam bunu, keçdi, oturdu Harunun taxtında. Oturur, baxırdı. Nəzarətçilər tez gördü, gəldilər, tutdular onu, saldılar taxtdan yerə, disilən də şallaq vurdular. Keçən xəlifənin, şahın taxtında nə işin var? Deyib də oturub başladı bərk-bərk ağlamağa. Bunun səsinə Harun gəldi xəlifə, dedi ki, ay Bəhlul, niyə görə ağlayırsan? Nəzarətçilər dedi ki, taxtuva çıxmışdı, vurduq onu. Şallaqladı, onu ağlayır. Bu da indi ona ürək-dirək verir ki, yaxşı ağlama indi, gələsən də çıxıb oturmazdın filan, deyir ki, yox, mən onu ağlamıram. 2 dəqiqə zülüm taxtımda oturdum, mənə bu qədər şallaq vurdular. Sən bir ömürdə oturursan, gör, sənin malı vaxlayıram ki, səni nələr gözləyir. 2 dəqiqənin cəzası bu şallaqdırsa, gör, orada səni nələr gözləyir. Belə sözlər deyərdi. Bir gün oturmuşdu bir yerdə, xəlifə daddı yemək pişirib göndərir ki, aparın, verin, Bəhlul da yesin. Bu da xarabalıqda daddı oturarmış. Özdə mötəbər adam idi, avar adam da öldü. Mötəbər, müctəhid idi, elmi rütbəsi olan bir adam idi. Sadəcə o yolla haqqı çatdırırdı, görürdü başqa cür mümkün deyil. Oturmuşdu bir xarabalıqda, dedilər xəlifə sənə yemək göndərib. Ləziz yeməyi qoydular qabağına, gözü ilə şəhərlədik, aparın atın itlərə. Onlar qəzəbləndi, qışqırdı ki, bəs sən xəlifənin yeməyinə deyirsən itlərə at filan filan filan, deyir, sakit ol, itlər də eşidər xəlifə göndərib, onlar da yeməz. Bu belə sözlərlə həqiqəti çatdırırdı. Gəldi Haruna dedi ki, yeməyin ədəbi nədir? Harun dedi, bismillah deyəsən başlayanda, qutaranda deyəsən əlhamdülillah. Var da, hədisdə var ki, yeməyə bismillah yeməsən, şeytan şərik olar gidiyor. Belə bir lətifə də danışırlar ki, bir nəfər şor çörək yermiş, bismillah demirmiş. Şeytan da gəlib oturub yermiş onunla. Axır bir gün deyir ona ki, ya bismillah deyilə, ya yeməyə bir dəyiş. Deyir, gəlir Haruna deyir ki, yeməyin ədəbi şərti nədir? Harun deyir ki, əvvəlində bismillah demək, axırında əlhəmdülillah. Deyir, yox, bunlar yaxşıdır, bunlar yaxşıdır. Amma yeməyin əsas şərti budur ki, tikəni əlvə götürəndə tikədən soruşasan, deyəsən, sən mənə halalsan, yoxsa haram. Desə halalam, halal xoşum. Desə haramam, onu qəbul eləməyəsən. Bu, çox mühüm məsələdir. Yeməyin təmizləməyən adam nə qədər ibadət eləsə xeyri yoxdur. Necə maşının yanacağı keyfiyyətsiz olanda, maşın özü saz maşın olanda da, nasaz olmasa da, haradasa özünü göstərəcəksə, haram tikə yiyən, xums qarışmış yemək yiyən, ya məsələn, kiminsə haqqı qarışmış, haram tikənin insana çox təsiri var. 40 gün deyirlər, ibadət qəbul olmaz, dua qəbul olmaz, insanı ibadət bir yerə çatdırmaz. Odur ki, insan yediyi yeməyin halallığına çox ciddi diqqət eləməlidir.